20 yanvar faciəsinin il dönümü Qubada da dərin hüzünlə yad edilir. Hazırda ictimaiyyət nümayəndələri Şəhidlər Xiyabanını ziyarət edir. 20 yanvar hadisələrinin 31-ci il dönümü ilə əlaqədar Quba sakinləri Şəhidlər Xiyabanında vətən uğrunda canından keçən qəhrəman oğulların xatirəsini yad edib məzarları önünə gül dəstələri düzdü. 1990-cı il yanvarın 19-undan 20-sinə keçən gecə keçmiş Sovet ordusunun Bakıda və Azərbaycanın digər şəhər və rayonlarında törətdiyi qırğınlar pislənildi. Bu tarixin Azərbaycan xalqının qan yaddaşına yazılan qəhrəmanlıq salnaməsi olduğu bildirildi. Həmin gecə dinc və günahsız insanların Sovet qoşunları tərəfindən amansızlıqla qətlə yetirilməsinə baxmayaraq, bu hadisələr xalqımızın mübarizə əzmini qıra bilməyib. Yanvarın 19-undan 20-sinə keçən gecə saat 1-18 dəqiqəmiş. Sağ qolumdan ağır güllə yara salmışam. Demək olar 4 dəfə əməliyyat keçirildi qolumdan. Mən o vaxtları belə xatırlayıram ki, o vaxt halal olsun. Necə ki, bu axırdı müharibə vaxtında, 2-ci Azərbaycan müharibəsi vaxtında cəmaat bir olmadığı kimi, o vaxt cəmaat bir idi, birlik var idi. Hamı öz haqqını tələb edirdi. Demək olar biz qanımız bahasına, bu şəhidlərimizin qanı bahasına, Allah qanı qanı rəhmət etsin, biz müstəqilliyimizə nail olduq, müstəqil bir dövlət olduq. Bütün bu şəhidlərimizə Allah rəhmət eləsin deyirəm, Allah yerlərini cənnət eləsin. Mən Ali Başkomandan İlham Əliyev cənablarına, Mehriban xanıma öz təşəkkürümü bildirirəm ki, şəhidlərimizin qanını yerdə qoymadılar, şəhidlərimizə qiymət verirlər. Allah onlardan min razı olsun. Mən bir şəhid ailəsi kimi bütün bircə xahişim budur ki, şəhid anabacılarımızdan ki, başımızı dik tutaq. Qoy, düşmən baxıb sevinməsin ki, biz oğullar vermişik. Biz oğulları anabacılarımızın yolunda vermişik ki, onlar da asudəçiliyinə qoy yaşasınlar. Xalqımız ölkəmizin suverenliyi və ərazi bütövlüyü uğrunda şəhid olanları unutmur, xatirələrini daim ucad durur. Ötən illər ərzində yetişən gənc nəslin məhz vətənpərvərlik ruhunda tərbiyə olunmasının nəticəsidir ki, 2020-ci il sentyabrın 27-sində başlanan vətən müharibəsində xalqımız Müzəffər Ali Başkomandanın ətrafında yumruq kimi birləşdi. Vətən müharibəsi xalqımızın qələbəsi ilə yekunlaşdı.